Azərbaycanda doğma dayısı tərəfindən seksual zorakılığa məruz qalmış az yaşlı qız indi başqa cür təhlükə ilə qarşılaşıb. Onun anası öz qardaşını müdafiə edərək qızının günahkar olduğunu bildirir, ləkələyir. Oxaz xəbər verir ki, bu barədə Azərbaycan Uşaqlar Birliyinin sədri, hüquq müdafiəçisi Kəmali Ağazadə deyib, mən bu qıza qarşı haqsızlığa son qoymaq üçün mətbuat konferansı keçirmək məcburiyyətində qaldım. O artıq bir ildir birliyin sığınacağında yaşayır, reabilitasiya keçib. Ona təcavüz edən həbs olunub. Lakin təəssüf ki, uşağın anası belə bir dəhşəti yaşamış qızını dəstəkləmək əvəzinə onu ləkələməyə çalışır, deyə Kəmali Ağazadə qeyd edib. Onun sözlərinə görə, 2017-ci ilin dekabrında polislər sığınacağa 14 yaşlı qız gətiriblər. Sonradan məlum olub ki, o doğma dayısının seksual zorakılığından xilas olmaq üçün evdən qaçıb, valideynləri ayrıldıqdan sonra qız anasının himayəsinə verilib. Ana Türkiyədə, qız isə Azərbaycanda, nənəsinin və dayısının yanında yaşayıb, evdən qaçarkən o hər şeydən qorxurdu, özünə qapanmışdı. Sığınacaqda olarkən onun öz həyatı barədə danışdıqları qan dondururdu. Məlum oldu ki, qız 8 il dayısının təcavüzünə məruz qalıb. Dayısı qorxutduğuna görə o dərdini heç kimə danışa bilməyib. Uşaq dayısının əlindən canını qurtarmaq üçün gah atasının, gah xalasının yanında qalsa da yenidən nənəsinin evinə dönmək məcburiyyətində olub və çəkdiyi zülmlər yenidən başlayıb, deyə hüquq müdafiəçisi bildirib. Sığınacaqda bu barədə məlumat əldə edilən kimi polisə müraciət olunub. Cinayət işi açıldı və dayının təqsiri sübut edildi. O 12 il müddətinə azadlıqdan məhrum olundu. Lakin qızın anası və nənəsi onu dəstəkləmək əvəzinə şərləməyə üstünlük verdilər. Vəkillə iş birliyinə girən ana və nənə azyaşlı qıza qarşı sosial şəbəkələrdə təbliğat aparmağa başladılar və bu da onun həyatını təhlükə qarşısında qoyur. Sosial şəbəkədə ana və nənənin yaydığı bu videolardan sonra qız daha çox qorxmağa başlayıb və məktəbə getməkdən imtina edir. Bu olanlara aydınlıq gətirmək üçün mən ictimaiyyətə məlumat vermək istədim. Bu tədbirə gələn blogger Elvin etiraf edib ki, yayılan video görüntü sifarişli olub və internetdə ailənin vəkilinin tələbi ilə yayımlanıb. Zərər çəkən qızın anası öz qızına qarşı vəkillə iş birliyinə girib. Bloggerin etirafı əsasında biz Azərbaycan Vəkillər Kollegiyasına şikayət məktubu göndərmişik və məhkəməyə müraciət etmişik. Ümid edirik ki, belə çirkli işlərlə məşğul olan vəkil öz cəzasını alacaq. Hazırda mənim himayəm altında olan 14 yaşlı qızı, onun həyatını məhv etmiş doğmaları nəhayət ki, rahat buraxacaqlar deyə o əlavə edib.